Şimdiye kadar golü. Yok, siz sert değilsiniz. Bayılıkta Muharibet Gazetesi'nin satışına kaza koyması bağlı yayılan fikirler sefti. Ümumiyyətlə, bəzi yerlerde gazetelerin satışından bağlı müəyyən problemler var idi. Bu da metroda insanların gidip geldiği yerde müəyyən eşyaların satmasından bağlıdır. Artık biz yaxşı deyim sözünüzü. İkinci sualınızı verin. Jurnalistlerin iş fəaliyyətinə maniçiliyi törədilir. Yani bunu fikriniz? Kim törədir? Yok, siz sual verəndə bir dəqiqə üzr istəyirəm. Siz sual verəndə birinci sual. Sual verəndə bir düşünün. Jurnalistlerin müxalifət qəzetlərinin satışına. Məsələn, müxalifət qəzetlərinin satışı siz deyəndə. Metroda siz deyirsiniz. Metroda yalnız müxalifət qəzeti satılmır. Metroda bütün qəzetlər satılır. Ümumiyyətlə, bəzi yerlərdə müəyyən predmetlərin alış-verişin satışı ilə bağlı söhbət gedir. Ya bu müxalifət qəzetlərinin söhbət getmir. O ki, qalır ki, jurnalistlərin fəaliyyəti ilə bağlı. Harada olur jurnalistlərin fəaliyyəti ilə bağlı? Məsələn, 525-ci qəzetin fəaliyyəti ilə bağlı hansı məhdudiyyət qoyulur? Yeni müsahibəsinin hansı əməkdaşının fəaliyyətinə məhdudiyyət qoyulur? Yəni ki, siz çox xahiş edirəm ki, sual verəndə düşünülmüş sual verin. Ne zaman olur bu? Ümumiyyətlə, hər aksiyalarda. Hayır, hansı aksiyada? Kim deyir onu? Hər aksiyada. Kim deyir onu? Siz jurnalistsiniz, elə mi? Siz o son mitinglərdə iştirak edirdiniz mi? Son icazalı mitinglərdir. İcazəsiz miting olarsa, dünyanın hər bir yerində, hətta siz görmüşsünüz, Amerika Birləşmiş Ştatlarında, Avropada, əgər icazəsiz miting olursa, o mitinglər, polislər, əgər bunun keçirilməsinə icazə verilmirsə, polislər tərəfindən o miting iştirakçılar dağıdılır. Türkiyədə də belə oldu, Avropada da belə oldu, Amerikada belə oldu. Əgər siz görmüşsünüzsə, son mitinglərdə, həmin mitinglərdə Azərbaycan Mətbuat Şurası monitorla keçirdi. Demək olar ki, orada jurnalistlərin fəaliyyətindən bağlı heç bir problem olmadı. Seçki təbliğatında bəzi rayonlarda oldu o başqa, siz bilirsiniz nədir? Bir dəqiqə, siz bütün işləri qoyub, yalnız biz faktdan yapışmışsınız. Ümumiyyətlə, Azərbaycanda jurnalistlərin fəaliyyəti üçün, məsələn, siz izləyir mətbuatı. Sizlər hansı qazet olsun, müxalifət iqtidar, onların hansının fəaliyyətindən bağlı müəyyən məhdudiyyətlər qoyulubdur. Əgər belə olan hallarda Azərbaycan Mətbuat Şurasına müraciət olunursa, Mətbuat Şurası müvafiq qurumlar qarşısında məsələlər qaldırır. Həmişə də belə olubdur. O ki, qalır ki, əlbəttə biz demokratik dövlət qururuq. Azərbaycanda, Azərbaycan mətbuatında müəyyən problemlərin həlli ilə biz araşdırma aparırıq. Hər halda Azərbaycanda qazetlər New York Times deyil, Washington Post deyil, hətta Rusların Nezavisimiyyə qazetləri deyil, Rusların Hürriyyəti deyil və Azərbaycan mətbuatı gəncdir. Və Azərbaycanda sivil ölkələrin mətbuatına çatılmaq üçün kifayət qədər vaxt lazımdır, kifayət qədər reformaların keçməsi lazımdır. Onun üçün də ki, götürülən istiqamətlər Azərbaycan mətbuatının inkişafında nəzərə tutulan problemlərin aradan qaldırılmasından gedir. Biz problemi belə qoymalıyıq. Yoxsa nə zamansa, ilin hansı günündəsə bir neçə jurnalistə təzyiq olundu Sabirabadda, yoxsa da jurnalistlərin fəaliyyətindən bağlı müəyyən problemlər var, bu sayar. Əgər siz obyektiv yanaşsanız, Azərbaycan jurnalistləri hansı gündədir? Hansı uğurları var? Bir gün Azərbaycanda çox peşəkar jurnalistlər var. Onlar dünyanın istənilən qəzetində çalışa bilərlər. Və Azərbaycanda ölkədə istənilən fikri ölkə ictimaiyyətinə çatdırmaq üçün yollar var.
Boçu qalış müəyyən fikirlər, ekonomiyla bağlı danışa bilərsiniz. İqtisadi durumla bağlı danışa bilərsiniz. Bu tamam başqa bir məsələdir. Deyirsiniz mi? Öyle bir düzgün olmalıdır. Mesela şəhərə baxırsınız, baxın şəhərə. Təzə binalar da var, köhnə binalar da var. Əgər siz şəhərə baxsanız, yalnız təzə binaları görsəniz, obyektiv deyirsiniz. Əgər yalnız köhnə binaları görsəniz, yenə obyektiv deyirsiniz. Siz görməlisiniz, palitraya baxmalısınız. Baxmalısınız hansı nələr var, nələr həyata keçirilir. Deyir, bununla yanaşı, deyir, hansısa küçə təmir olunmur, təqribən mən deyirəm. Hansısa bina təmir olunmalıdır. Yəni, palitra obyektiv göstərilməlidir. Oldu, sağ olun. Sağ olun. Sağ olun. Gödəçələr kim verir bu dəqiqə? Müəyyən vaxtı üç eləmişlər ki, mətbuat şurasından ala bilərsiniz. Müraciət eləmək. Ölkəmək istəyir bu ki. Məsbuat şurada, indi bilmirəm gödəçələr var yox, amma məsbuat şurası gödəçələr veribdir. Yəni ki, obyektiv olur. Əgər baxmaq istəyirsənsə, əgər 5 müxalifətçinin baxmasını istəyirsə, olun. Belə, bax, verdiyiniz sual kimi olun. Amma onun gələcəyi yoxdur. Əgər 5 nəfər iqtidarın baxması üçün işçisinizsə, işləyin, onun da gələcəyi yoxdur. Obyektiv olmalısınız. Həm iqtidarla bağlı, həm müxalifətlə bağlı. Görülən işləri düzgün göstərməlisiniz, fikirləri düzgün verməlisiniz. Elə olsanız, sizə baxacaqlar. Amma elə olmasanız, sizə baxmayacaqlar. Oldu mu? Oldu, sağ olun.